Özün təqdim elə gözəl bala. Mən 2009-cu il aprelin 21-i tarixində Bərdə şəhərində dünyaya göz açmışam. Apam nədir? Nağzadə Şahane Vasif qızı. Çox gözəl. Nağzadə Şahane Vasif qızı Bərdə rayon Şorəli kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən və vətənimizin başını uca edəsən. Qoçaq balamız, bax bizim bu Çağdaş Təhsil qəzetində sənin adın jurnalda verilibdir. Təbrik edirik. Bax bu səviyyə çatmağında səbəbkar hansı müəllimlərdir? Sinif rəhbərim Nailə Hətənova və indiki yəni müəlliməm Nailə Sadıqova. Onların sayəsində bu səviyyə çatmışam. Biz də o müəllimlərə öz adımızdan dərin təşəkkürümü bildiririk, sağ ol deyirik. Amma sənin qabaqcıl şagird və vətəndaş kimi yetişməyində ən çox əziyyəti olan sənin valideynlərindir. Ona görə valideynlərinə də öz adımızdan sağ ol deyirik. İnşallah o gün olsun ki, prezident təqaüdçüsü olasan, o gün olsun ki, həmişə vətənimizin başını uca eləyəsən. Biz də gələk Çağdaş Təhsil komandası olaraq sənin uğur və nailiyyətlərini çəkək. Biz bilirik ki, Azərbaycanda Bərdə rayonudur, Tərtər rayonu Azərbaycanın qəhrəman rayonlarından biridir. Sən də əslən Bərdə rayonunun Şorəli kəndindənsən, Bərdə rayonundansan, müharibənin bütün ağır acılarını görmüsən. Və biz bilirik ki, sən şəhid ailələrindən görüşürsən, şəhidin valideynlərindən görüşürsən, anaları ilə, bacıları ilə, yoldaşlarla görüşürsən. Onlarla görüşəndə hansı təəssüratlar yaranır səndə? Onlarla görüşəndə bilirəm ki, onlar necə bir ağrı çəkirlər, necə bir dərd çəkirlər. Onların dərdinə mən də şərik oluram. Onların qarşısına baş əyirəm, onlara səbir diləyirəm. Rəbbim onlara dözüm versin. Gələcəkdə hansı sənətə peşə sahib olmazsan? Gələcəkdə jurnalist. İnşallah bizim peşənin sahibi olarsan inşallah. O gün olsun ki, uğurların bol olsun, nailiyyətlərin bol olsun. Azərbaycanda ən tanınmış jurnalistlərdən biri Ali Mustafayev kimi, Çingiz Mustafayev kimi, Salatın Əskərova kimi, Gültəkin Əskərova kimi, Qənra Paşayeva kimi jurnalistlərdən biri olasan. Təşəkkürlər, minnətdarıq.